Bugün biz sizlərə çox maraqlı bir problem haqqında, əsrimizin bəlası olan pillənmə haqqında danışacağıq. Və ümumiyyətlə, kanalımızda olan digər maraqlı əməliyyat videoları və digər maraqlı çıxışları daimi izləmək istəyirsinizsə və gündəmdə qalmasını istəyirsinizsə, kanalımıza abunə olmağı sizdən xahiş edirik. Yəni, bu sizin maraq çərçivənizin daxilində olacaq təbii ki. Bəli, keçək mövzumuza. Pillənmə xəstəliyi. Pillənmə xəstəliyi bugün əsrin bəlasıdır və bugün pillənmə artıq səssiz epidemiya sayılır. Nədən səssiz epidemiya sayılır? Biz yeyirik, kökəlirik, aktiv hərəkətimiz azalır və nəticə itibarilə kökəlməni bir xəstəlik kimi nisbətə almırıq biz, göz önünə almırıq. Və nəticə itibarilə baxırıq ki, bir müddətdən sonrakı dövrdə artıq çəkimiz artır, bir müddətdən sonrakı dövrdə artırıq ki, biz iştahımızla mübarizə apara bilmirik, daha çox şirin şeylərə qarşı aldəsilimiz əmələ gəlir və nəticə itibarilə qaraciyərin yağlanması, ürək damar sistemi xəstəlikləri riskinin artması, şəkərli diabet olma riski və ya ilk öncə insulin rezistenti. Bu tip xəstəliklər artıq yavaş-yavaş sakit şəkildə orqanizmimizdə öz işini görməyə başlayır. Nəticədə biz xəstələnirik və bir müddət gəlir çatır ki, biz bu pillənmə ilə mübarizə aparmaq qərarına gəlirik. Necə mübarizə aparacağımızı düşünməyə başlayırıq. İlk öncə dietə başlayırıq. Kör-körünə dietlər. Birinci, pillənmə ilə mübarizə apardığımız zaman kör-körünə diet proqramlarına daxil olmaq lazım deyil. Mütləq professional bir dietoloq tərəfindən bu proses həyata keçirilməlidir. İkinci, mütləq şəkildə endokrinoloqun nəzarəti altında bu şeyə diqqət almalıyıq biz. Və üçüncü, psixoloqun nəzarəti altında arıqlamağa cəhd etməliyik ki, sağlam şəkildə arıqlaya bilək. Kimlər bariatrik cərrahi əməliyyatlara, yəni əsrimizin, günümüzün ən populyar sözü olan mədə kiçiltmə əməliyyatlarına məruz qala bilərlər. Bu, çox önəmli göstəricilərdən biridir. Bilirik ki, biz bunu bədən kütlə indeksi hesablamaqla gündəmə gətiririk. Bədən kütlə indeksini necə hesablayırıq? Biz hazır ki, çəkimizi boyumuzun kvadratından alınan rəqəmə bölürük və əgər alınan rəqəm 35-dən və ya 40-dan çoxdursa, biz artıq İkinci, üçüncü dərəcə pillənmədən əziyyət çəkirik və bu zaman biz son bir il ərzində aparılan idman, dieta, qeyri-cərrahi prosedurlar nəticəsində arıqlamağa cəhd edib arıqlaya bilmiriksə, yanaşı gedən pillənmə nəticəsində yaranmış xəstəliklərdən hər hansı ikisi varsa, o zaman bariatrik cərrahi əməliyyat metodlarından hər hansı birinə üst tuta bilərik və bu protokol göstəriciləri çərçivəsindədir. Yox əgər bədən kütlə indeksimiz 35-in altındadırsa ki, bu zaman mütləq şəkildə ilk öncə yenə yoxlamalıyıq dieta və idmanı və burada əməliyyatın özünün belə bir əks göstərişləri var. 30-un 25-30 arasında olarsa biz kökəlmiş və ya artıq çəki hesab edirik bunu. 20-25 normal çəkimiz. Yəni bizim bədən kütlə indeksimiz 20-dən 25-ə qədərisi normal, 25-30 arasında kökəlmiş, 30-35 arasında birinci dərəcəli pillənmiş, 35-40 arasında ikinci dərəcəli pillənmiş, 40-ın üzərində isə həddindən artıq aşırı və ya morbid pillənmə və ya üçüncü dərəcə pillənmə deyə qeyd eləyə bilirik ki, və bu artıq ikinci, üçüncü və həddindən artıq pillənmələr bariatrik cərrahi əməliyyatlara göstərişdir. Hansı növ bariatrik əməliyyatlar var? Yəni, hansı növ pillənmə ilə mübarizə aparmaq üçün tətbiq olunan əməliyyat növləri var? Bu əməliyyat növləri özləri üç qrupa bölünür. Bunlardan ən sadəsi, ən idealı, ən fizioloji anatomiyanı qoruyan bir əməliyyat mədənin boylama rezeksiyası dediyimiz, xalq arasında populyar olan mədə kiçiltmə əməliyyatı kimi populyarlaşan, Elmada-Sleyv və gastrektomiya dediyimiz və ingilis ədəbiyyatında, internet saytlarında Sleyv və gastrektomiya yazaraq tapdığımız bir əməliyyat növüdür ki, burada mexanizm mədənin fundal hissəsindən ifraz olunan qrilin hormonunun bizə həddindən artıq patoloji aclıq yaratmasıdır. Yəni, biz yeyirik, doymuruq. Bu hormonun həmin mədənin fundal hissəsindən ifraz olunan yeri olan hissəni biz rezeks edib götürdükdən sonraki dövrdə mədə həm boylama olaraq kiçilir, və həm də pasientlər çox tez doyurlar. Yəni, çox kiçik miqdarda yemək yeyib doyurlar və bu əməliyyatın ən böyük avantajlarından biri ondan ibarət ki, pasient gündəlik sutqalıq rasiyonunda olan qidaların demək olar ki, 90-85%-ni əməliyyatdan sonraki dövrdə qidalanacaq, amma yenə arıq qalacaq. Yəni, bu miqdar olaraq 85-90 yox da, çəkid olaraq 90%. Yəni, şirin qidalardan başqa, sintetik şirniyyatlardan başqa, sintetik karbohidratlardan başqa pasient əməliyyatdan qabaq yediyi hər bir qidanı sərbəst şəkildə yiyə biləcək. Söz yox ki, müəyyən periyoddan sonra. Yəni, bunlar diqqət alınan məqamlardır və bir il ərzində 48-40%-nə qədər itirəcək. Yox, əgər bu pasientlərdə şəkərli diabetdən əziyyət çəkirlərsə, insulin rezervləri tükənməyibsə, qlikomaqların və C-peptid dəyərlərinə diqqət alaraq endokrinoloqun təqibi altında, o zaman biz bu pasientlərdə mədənin şuntlanması, yəni malabsortiv əməliyyatlar olan mədə bypass əməliyyatları həyata keçirdirik ki, pasient eyni zamanda şəkərli diabet patologiyasından da pillənmə ilə bərabər yaxa qurtarır. Mədənin boylama rezeksiyası əməliyyatı digər əməliyyat növlərinə nisbətdə daha sadə, daha uğurlu aparılan, tətbiq olunan,
pasiyent üçün normal fizioloji anatomiyanı digər əməliyyatlarla müqayisədə pozmayan ən ideal və dünyada bu gün orta statistik göstəricilərinə görə dünya əməliyyat siyasında 60%-ə qədər, yəni bu gün nəzərə alsaq ki, dünyada 500 min bariatrik cərrahi əməliyyat olur hər il ərzində. Bu dünya bariatrik assosiasiyasının verdiyi statistik göstəricilərdən. Bunlardan 248-270 mini mədənin boylama rezeksiyası dediyimiz mədə kəsimi əməliyyatlarıdır. Ki bu rəqəm çox ciddi bir rəqəmdir, çox ciddi bir göstəricidir. Artıq vətənimizdə də 6-cı ildir ki, bu əməliyyatlar uğurla bir çox mərkəzlər tərəfindən həyata keçirilir və çox ciddi effektiv nəticələr əldə etmişik.